Salam, hörmətli izləyicilər. Kanalımızın abunə çiyəri D-Liqada daha bir maraqlı qarşı durma. Əhmədliyev komandası və onun rəqibi. Və onun rəqibi Scudetto Bakı komandası. Bəli, Scudetto Bakı komandası sarı geyimdədir. Əhmədliyev ağ geyimdədir. Görüşün komandaları, elə bir görüş nə yapıyor? Görüşün, yaxşı olacaq. Həyatda fikirləməyin, dərd çəkməyin, hər şey aladır. Bəli, mən gedib yaxşı, yemi tutdum. Bəli, və oyunun da fiti birazdan veriləcək. Bəli, Əhmədliyev vs. Scudetto. Bəli, vs. Scudetto, Əhmədliyev vs. Scudetto. Görək bu günləri. Görək bu günləri. Hesab necə olacaq, nətər olacaq? Görək. Bəli, İşqasanya və oyun da başladı. Bəli, komandaların oyuncuların üstündə, hamısında da ad yazılıb deyəsən. Bəli, Güngür elə bir ki, biraz boş, yadırqamışam Güngür var. Komandaların oyuncularından bəli Murad. Bəli, yadırqamışam. Bəli. Oyuncuları yadırqamışam konkret. Konkret yadırqamışam oyuncuları. Elə iki tərəfdən də bəli. Əhmədli komandası da elə Scudetto da ikisi də oyunculardan elə bir ki, biraz çünki oyuncular daimi gəlir. Bir də Muraddır, Fəriddir. Sudiya nə idi? Qapçıyız. Bəli, qapçıyız. Əhmədli komandası qapçıyızdır. Bir dəfə görsənib. Bir dənə oyunda görmüşəm. Yadda qalmayıb adı. Bəli, görək bugünkü oyun necə olacaq. Scudetto komandası ikinci heyətlə meydançaya daxil olub. Gördüyünüz kimi əsas heyətlə komanda bugünləri oynamır. Scudetto komandası Vasif Okka veriyor. Bəli, öz-özünə aladır. Bəli, Vasif. Yusif. Bəli, Yusif gedir. Yusif gedə bilmir. Yox, gedə bilmir. Fərid. Fərid. Bugün bağır yoxdur. Komanda şeydə. Əhmədli komandasında. Bariba gedir. Murad. Səhbir pas Murad. Bariba gedir, sürət yığır Mirzə, yox. Bəli, yavaş-yavaş. Əhmədli komandası rəqibin zəif nöqtələri müəyyənləşdirmək istəyir. Murad. Yox, olmadı. Şöyə bir interesiz gibi pas. Fərid. Yox, kapıya düşmədi. Olan şeydə yatdı. Skudet komandası qapıdan başlayacaq. Əllə başla. Yusif. Rəhmədli komandası bildiyiniz kimi əlbəttə turnir cədvəlində 11-ci yerdə gedir. Scudetto komandası isə səhvəmizə 5-ci yoxsa 6-cı yerdə gedir. Düzdür, belə götürəndə bugünkü oyunda favorit tərəf Scudetto sayılmalıdır. Amma ki, heyət baxımına mən deməzdim. Mən sadəcə qeyd edəyərdim ki, Rəhmədli komandası biraz qeyri-stabil oyunu göstərir. Mən istənilən rəqibindən güclü və ya zəif, rahat oynaya bilər bəli bərabər. Yəni, istənilən turnirdə istənilən komanda, Coritiba ilə keçəcək olub. Coritiba ilə keçəcək, bəli.
Kortiba kimi komanda hiç oynayan o komanda zayıf komanda değil. Kortiba, Kortiba'dan cəmi 2 komanda səhvimizi xalla bilib. 3 Lyon ve Lyon da turnirde Kortiba kimi en güclülerden biri sayılır Lyon. En güclü Kortiba ve Lyon komanda, 2 komanda sayılır turnirde en güclü. Ve Dinamo Bakı mən deyərdim, qeyd edərdim onlara da. Şəhər bir pas, yox. Keçmədi. Bir də Dinamo Dinamo Bakı, Lyon, bir də Kortiba. Və Əhmədli də əlbəttə ki bu sıralarda olmalıydı, amma ki nəysə stabil oyun göstərə bilmirlər, stabil heyət gəlmir oyunlara. Bugünkü heyət mən deyərdim ki Əhmədlinin yani ikinci heyət saymaq olmaz. Düzdür, burada Bağır da yoxdur. Qəşəng gol, mükəmməl bir zərbə, mükəmməl bir gol. Bəli, uzaqdan bəri nakatla bəri verdilər və birbaşa qapıya uzaq küncə möhtəşəm bir gol yerlə. Əhmədli komandası hesabı açır 1-0. Bəli, Əhmədli komandası önə keçir. Əhmədli 1, Scudetto 0. Bəli, Əhmədli 1, Scudetto 0. Əhmədli komandasının yenə deyirəm Scudetto'nun ikinci heyətinin düz üstündə adları var, onları yenə adlarını çəkmək olur, amma Əhmədli komandasının 22 nəfər adam var heyətdə. İyi, oy oy oy, az qala, az qala, oy, qapı cırılmışdı, az qala qardaş, qapınışdan tir əyildi, tir əyildi. Bəli, gələk indi pul ödəyək, gələk stadiona pul ödəyək ki qapını cürətsinlər. Bəli, hər tur, hər oyundan sonra bəli belə komandaların oyundan sonra, belə güclü vuran tofranların oyundan sonra biz gərək çox rastqala düşürük. Murad, keçi oynadı, iyi. Vurmaq lazımdı, yox. Olmadı. Bəli, dəs Əhmədli komandası Uji rəqibin bütün boşluqlarını Uji tapıb və Uji yavaş-yavaş rahatlayacaq, bəli, qolları bir-bir sayacaq rəqibin qapısına. Mirzə el oynadı, Fərid komandanın kapitanı Fətullah Fərid. Murad, babaya Murad turnirdə ən çox gol vuran oyunçulardan biri idi, amma sonra da nəsə buksavatladı biraz. Əhmədliyə keçəndən sonra belə başqa bir Əhmədli komandasında idi, Apokalipsisdə idi, orada babat gedir, sonra nəsə buksavatladı. Oy oy oy, qapçı iz yerinə aldınız. Yusif, Yusif yaxşı oynayır. Yusif deyir, qardaş, niyə hərəkət eləmişsiniz, siz məndən başqa oynayan yoxdur meydançada. Pasını göşə bir pas, mükəmməl. Bəli, oynayır Əhmədli komandası, hiss olunur ki futbolistlərdir hamısı. Hamısı lipadır, bəli, hamısı lipadır, hiss olunur. Amma bizə kimə? Qafçıyız, bəli, qafçıyız. Sol cünaha, bəli, sol cünaha. Oy oy oy, babat zərbələr var qardaşın. Özü də babat zərbələri dəqiqliyi də var. Qəşəng oynayır, həqiqətən zərbələr əladır. Oturmuş zərbələr, yəni deyir top konkret ayaq oturur və 30 durur, yəni demək istəyirəm. Postavlen udar, ruslar demişdir. Postavlen udar var yəni. İyi qoldur. Oy oy oy. Bəncə orada elə bir dənə ucuna tələsəydi qol idi. Bəli, sıxıblar bəli. Scudetto'nun ikinci heyətin Əhmədli komandası sıxıb. Murad qapçıcı qorxur, bəli, qapçıcı qorxur topdan. Deyir bu qardaş topu topan vursa qapıya, qapı qarışıq, çıxıb gedərəm mən Razdivalkaya. Barba gedir, burada Vasif. Vasif özü Vatibi elədi. Yaşı edər, bəli, hepsi döyüldü. Nişat bəli meydançaya daxil oldu. Fərid komandan kapitanı pasını verdi. Nişat İlkin Patsibi ayalaçı. İyi. Oy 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 oy, ayağını qoyacaq, qoydu.
Bəli, sol cinahla hücuma keçək. Məlikə manası Nişat, bəli, bəli, Nişat dirimi. Nişat, bəli. Çox interesant adı var. İlk dəfə də işləyirəm, ümumiyyətcə Nişat adı. Ümumiyyətcə, indiyə kimi işləməmişdim heçələ. Əhməli komandası da işləyir. Qapçı da qoşu qapçıdır. Bəli, sıxıblar rəqibi, sıxıblar. Otido sıxıblar. İyi qol, bacasta. Bəli, ikin qolu vurdum. Mükəmməl bir qol idi. Bravo ikin. Bəli, Əhmədli komandası 2-0 önə keçir. Skudetto qarşıdurmasında. Bəli, məncə Hüce yorulub, yorulub Hüce. Yüksək temp və yüksək temp Əhmədli komandası təklif edir rəqibə və rəqib də məncə bu tempə heç də şey eləmir, uyğunlaşmır. Ağır oynayır, bərabər ki, Skudettonun birinci heyəti ilə ikinci heyətinin fərqi. Oy, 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 qola bax, qola. Mükəmməl bir zərbə uzaqdan. Mükəmməl bir qol bərim. İlkin dubl elədi. 3-0 olur hesab. Mükəmməl bir qol idi uzaqdan. 3-0 olur Əhmədli komandasının xeyrinə. Həqiqətən uzaqdan mükəmməl bir zərbə. Düz, dip küncə bəli. Dip, küncün dibinə. Davanan bir pas. Murat. Sol cinahda Fərid. İyi. Şey, əlaçı, əla bir pas idi. Fəriddən gəldi, komandan kapitanı. Yusif. Alınmadı. Fərid. Günhan, bəli, Günhan deyirlər. Günhanın interesində bir dənə pas vermələri var, bəli. Sola baxır, sağa verir, sağa baxır, sola verir. Üçü burada hesab, bəli, Əhmədli komandasının xeyrinədir. İlkin. Bəli, ikin də nəsə Bokka vermək istəyirdi, alınmadı. Günhan. Dur, yenə həmən hərəkət. Sağa baxır, sola verir, sola baxır, sağa verir. Günhandır, Turxandır, Turxandır. Murad. İkin. Qol, mükəmməl bir qol, bəli. Super bir qol, mən deyərdim. Hüceyvin 3 hat-trick edir ilkin bu oyunda. Üçüncü qoludur, bəli, komandasının dördüncü qolu, özünün üçüncü qolu. Bravo, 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 ikin, bravo. 4-0, 4-0 və o da deməkdir ki, statistikaya görə bu deməkdir ki, statistika onu deyir ki, bu deməkdir ki, o deməkdir ki, bugünkü oyunda qalib Əhmədli komandası olacaq. Bəli, bu oyunda qalib Əhmədli komandası olacaq. Günhan da oyunun qəhrəmanlarından biridir. Nişat. Qafçı da heç bu gün işləmir. Qafçı da istirahətə gəlib. Deyir, qardaş, gələrəm. Dincərəm burada, deyir. Mənə deyir, oyuna gəlmişəm. Bəs tərdiyim edeyim, tərəməyəcəm bu səfər. Evdə deyəcək, evdəkilər deyəcək, kardan gəlirsən, futboldan tərəməmiş, necə gəlirsən? Tədiyə başa sağa bilməyəcəm ki, mən heç qapıda zərbə görmədim. Qapçı da qol vurmaq istəyir. Qapıdan qapıya qapçı qol vurmaq istəyir, qədər. Murad. Bəli, setkəyə dəydi top. Top setkəyə dəydi. Pühan. Pas keçmədi.
Murat. Bu ne hareketler de? Ferit. Murat. Bir daha Ferit. Eh. Mirza. Köşeye tabana bir pas. İlhan. Nişat. Murat. İlhan. Köşeye stink oynadılar. Kapısı. Kapısı çünkü kurtuktan korkur. Mirza. Geçti. Geçe Yusuf. Öyle yani böyle bakanda biraz aktifleştiler nesil evlerler. Böyle yakışı olanı. İsteyelim ki yakışı tutulsudur. Yakışı futbolisti. Böyle bir tane sağa bakıp sola pas verir, sola bakıp sağa pas verir böyle. İnteresli böyle pas verme kabiliyeti var. Yanında mı? Yekin. Kapsıyla çok rahat serbest oynuyor. Mehmet'in komandası 4-0 döndedi. Tələsmir, qapçı söz qalır burada. Qoqqa verirlər, qardaş. Davans qoyu bir pas keçmədi. Yusif əsəbi de, Yusif beyni çönüb bəli, bir sütləyir, qardaş. Mənim bura nəyə getmişsiniz, futbol oynamaya gəlmişik, yoxsa bunlara baxmağa. Yoxsa biz bunlara baxmağa gəlmişik. Şişe qəbul, Fərid. Murad. Murat. Köşe bir pas. İyi Murat. Kopçuyuz 5. nöqtəsiyle. 5. nöqtəsiyle topu çıxartdı. Oyunda təxminən 17 dəqiqədir. Kopçuyuz. Top keçmədi Mirzə. Mirzə özü, Mirzə. Yax olmadı. Mirzə deyir mənim 18 dənə kubokum var. 30 dənə medalım. Bəli. İyi, vurmaq lazımdı. Yox, olmadı. Yusifin zərbəsi bloklandı. Bəli, gördüyünüz kimi. Oy, xaroş, qəşəy düşünmüşdü Vasif burada. Az qala hesablaşdı ki, biraz fərq azalacaq. Təsərli bir qol vurulacaq, amma o da olmadı. Murat. Murat gedir. Murat sürət yığıb, pasını da verdi, yox. Vasif. Vasif, Yusif, hamısı burada, Mirzə. İləş Efkanın formasında olan qardaşın adını bilmədim. Vasif özü. İyi. Durmaq lazımdır. Pünhan. Yəni Pünhan yenə hamını alatdı. Yenə hamını alatdı Pünhan. Baxdı sağa, vurdu sola. İyi, neyiniz siz burada? Kapsiyiz yerinde malıyız. Yox, çok güçlüydü Vasif, kapsiyiz burada, yaxşı oynayacak. Fərid. Mərkəzə, Murad. Yaxşı hərəkətlər Muraddan. Tik top ayağı yapışıb, gözü gedir. Murad, Murad özü. Pasında verdi. İyi Fərid. Bir daha Murad. Top dirildi. Kontrataka. İkini biraz çıkarlar. İyi. Pas vermeye lazımdı. Vurmaya lazımdı. Ay. Vileş oyuncusu. Vileş'in oyuncusu. Bu maçla hamı şubat açabilir. Hamı da şubat açabilir. Hamı da maçla şubat açabilir.
Gülhan. Nişat. Vay, ştanga dağıldı. Kardeş kapısı, kapısı deyim, ben korkuram. Ben bunlardan deyir, korkuram. Bunlar mənim deyir burada. Kapısı, kapısı, kapıyı yapıştıracaklar axırda. Bunlardan korkular. Bir amansızlar özler, elə vururlar ki, top güllə kimi gelir. Yox, olmadı. Fərid. Nişat. Şişək, iki nə, iyi. Olmadı, yox. Murad deyir, məni pas vermədin. İlkindir, üçdən qol vurmuşam, bəxsindir. Bəşə birini də vururum, dörd olsun. Gelim razı valka istirahatə. Mirzə. Yusuf yox. Yanlış bir pas, ünvansız bir pas. İlkin. Murad. Murad gedir, pasını verir sola, Bilhan. Bilhan. Nişat. Tez yeri dəyişmələr eləyir, gördüyünüz kimi Əhməni komandası istəyir ki, yüksək, böyle yüksək futbol məktəbi görmüş. Oyunculardan ibarətdir, yəni ən azından futbol keçmişi olan oyunculardan ibarətdir, yox. Yusuf, Yusuf özü, Yusuf, yox. Ünvansız bir pas Yusufdən. Hələ ki, birinci taymda komandacı yorulub. Zamin də yox deyəsən. Zamin də yox. Nişat. Günhan. Bəli. Günhan ümumiyyətlə çox belə zad edir. Pas verəndə baş yaman tez sağa, yəni əks istiqamətdə gedir baş. Bəli, Günhan pas verəndə həmişə nəsə baş əks istiqamətdə gedir. Bilməm niyə. Nə məsələdir? İndi elə bildim ki, bu bir nəsə fintdir. Bu finti bir dəfə edirlər, iki dəfə edirlər, üç dəfə edirlər. Qardaş, hər verilən pasta Günhanın başı gedir. Günhanın başı gedir. Dəbədə ki olacaq burada Yusuf. Vurmaq lazımdır. Gol, bəli. Nəhayət ki Yusuf qollardan birinə əvvəl çıxdı. Hesab 4-1 olur. Şotda fərq 3 topa yenir. Bravo, bravo Yusuf. Maladis, maladis. Skudetto'nun bir təsəlli qolunu vuradın. Ən azından bir dənə qol əvvəl çıxdı. 4-1. 4-1. Yekin. Günhan. Günhan gedir. Zərbəsi üstür. Qəşəng idi. Hiss eləyir ki, qapçı zəifdir. Bəli, ümumiyyətcə qapçı yoxdur. Ümumiyyətcə qapçılar dəyişir. Qapçılar dəyişir. Komandakı qapçılar iki dəqiqə bir dəyişdi. Hiss olun ki, əlcək də yoxdur. Deməli, qapçı deyil hiçbisi. Ona görə də yollaşdıq oyunlar necə olur? Həmişə qapçını qoyurlar. Bir qoldan bir dəyişdilər. O tema. Mirzə. Yox, kesmədi. Fol. Birinci foldu. Bəli, birinci foldu. Follar 1-0. Follar 1-0. Mirzə. Qapsı yerində. 1-1-dir. Ha, ya, bax, üzrü sayın. Üzrü sayın. Yadımdan çıxmışdı. Bu nərdivan üstə çox şey yaddan çıxır. Diagon abi ötürmə. Oz gol, öz qopusuna bir qəşək bilən qol vuracaqdı. Tam olmadı. İyi. Qəşəb vuracaqlar. İyi vurmaq lazımdır. Oy, az qaldı deyildi ki, əllə oynadı. Bəli, o Suarez deyir. Qapçıya əllə oynayır deyir. Qapçı deyir əllə oynadı. Hakimlə zad istəyir penalti.
için. Oy oy oy. Bəli, birinci time bitti. Like verin, paylaşın, abone olun kanala. Hadi. Kim bildi? Doğru. Aha, okey. Like verin, paylaşın, abone olun. Ve kanal değişmeyin. Bir dakikadan sonra birlikteyim. Bəli, hörmətli izləyicilər, kanalımızın abunəçiləri, birazdan ikinci hissənin fiti veriləcək və bu maraqlı qarşıdurmanın ikinci hissəsi başlayacaq. Bəli, birinci hissədən sonra gördüyünüz kimi 4-1-də hesab, 4-1-də hesab Əhmədli komandası öndədir. 4-1-də hesab Əhmədli komandası öndədir. Bühan, Bühan gedir. Bühan özü, baxır, fikirləşir, pasını verdi. Olmadı. Bəli, desən, ikinci dıxan yasılıb. Scudetto komandasında. İkinci hissədə. Görək, nətər olacaq. Nişat. İkin. Fərid. Nişat. Oy, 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 qəşə düşünmüşdü. Qəşə qəbul. Oy, xaroş, qola bax, qola. Mükəmməl bir qol Vasifdən gəldi. Vasif, bravo, bravo, Vasif. Alqışlar sizin ünvanınızadır, bravo. Hesabda fərq 4-2 olur belə, 4-2. 2 top fərqi və 2 top fərqi cəmi cümlətanə 2 top fərqi var. Əskut. Bağır lazım, bağır. Yekin. Yuhan. Yuhan. Solcuna Hanişat. Yuhan. Nişat. Nişat. Her şey qaydalar çərçivəsindəydi burada, işin yox idi. İlkin. Ve çok asla temp var. Pisti öldü zərbə. Pünhan zərbəsi pisti öldü. Yaxçıydı bir zərbəsi, yaxçıydı. Qaqada, adı qaqada, qardaş adı qaqada. Mirzə. Yox. Bəli, Mirzə çirmənib bəli, yuxarıya kimi bəli şotiklərini qaldırıb. Stidi yaqın kava. Yee, Nişat. Qaşıya qapçıyız. Bəli, fikir verin, qaldırır, qaldırır bəli. Şotikləri qaldırır, dartır yuxarı elimizdə. İmkanı olsa, imkanı olsa bəlkə də çıxar da şortikin. Və belə də oynayar. Dartıb qaldırır göylərə. Ya şortik, yaxşı şortik deyər ya da ki. Oy, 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 bana getdi, bana nəsə cırıldı orada. Bəli, Mirzə. Bəli, Mirzə. Çempionlar Ligasının tatuşunu vurub. Ayağına, sol ayağına bəli. O deməkdir ki, Mirzə tez-tez Çempionlar Ligasına baxır. Nişat. Nişat özü, basını verir sağa. İyi, ilkin. Qardaş, genə top tırılacaq dəsin axırda. Mirzə. Mirzə gedir. Qəşəy bir pas. Əla bir pas deyir. Əla bir pas deyir. Mirzə deyir, əla deyir. Top keçmədi. Əhməd, Əhmədli komandası bir dənə dedi problem var, o da qeyri-stabil oyundu. Qeyri-stabil oyundu. Qeyri-stabil oyundu. Sağ üçün də oynayacaqlar, 4-0 durdular, indi bir də gördü 4-4 oldu. Belə bir fokusları var Əhmədli komandasının, ona görə də
Axırın gözləmək lazımdır. Az qala burada. Qapçı İsmailis. Qapçı İsmailis mükəmməl oynadı. Vay dədə, vay. Güllə kim gedir topa. Mirzə. Murat. Murat Özü. Mirzə. Sürət yığır. Pasını verdi Yusif. Qaçıbı. Oz qola burada hesabdakı fərq bir topa düşəcəkdi. Bəli. 4-0 öndə ola ola. Ləm görək də. Maraqlıdır, maraqlıdır. Yüzəli bu günləri. Skudetto 12-ci heyəti bu günləri. Skudetto 2-ci heyəti bu günləri əgər qaytarsa bu oyunu. Qaytarsa bu oyunu onda. Statistikanı pozmuş olacaq. Bildiyiniz kimi statistika onu deyir ki 4 top öndə olan komanda heç vaxtı xal itirmir oyunda. Ancaq qalib gəlir. Murat, ay boşluğa bax, boşluğa. Qola bax, qola, bəli, cırıldı qapı. Qola kim vurdu? Pünhan, bəli, Pünhan qola vurdu. Pünhan maladis, Pünhan bravo, pulka Pünhan alqışlar. Canavarsan Pünhan, canavarsan. Qola niyə inirsiniz siz, deyək ediyan görünməyə, nə boş verdi. Oyun gedir, nə gedir, çatdırıb bir şey eləyəmədik, baxanmədik, kim necə vurdu, nə vurdu. Qardaşlar, siz bir oyuna başlayanda bir normalini başlayın da. Qardaş, qol vuruldu, elə oyundan başlayan kimi sırazdı, getdilər. Pünhan adıqa ikinci qola vuracaqdı. Bizdə bilirsiniz ki, 30 dənə kamera yoxdur ki, hər şey çəkə. Bir dənə kameramız var. Onunla dabzı çəkirik, bəli, çatdırırıq. Qabarada orada belə. Mirzə. Bəli, 5-2 olur hesab. Qapsist. Qəşək, texnik hərəkətlər. Top sürü oynamaq lazımdır. Yekin. Oy, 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 üçün çıxırlar üçə. Murat. Bəli, qol, bravo. 6-2 olur yenə 4 top Murat. Babayev Murat qolun müəllifi. Bravo bu Murat. Əlaçı, əlaçı. Maladis, qəşək qol idi. Dəqiqdirsə qəşək qol yox, qəşək kombinasiya idi. Boşluqdan istifadə elədilər, kontratakada yaxaladılar rəqibi. Skudetto onu verin. Skudetto desin, ikinci taymə isə biraz düşüb. Yüngül var ya, biraz düşüyor oyun göstərir, yəni biraz aşağı səviyyəli oyun göstərir, neyse, elə bir ki, yorulublar, geri də qayıtmalar, bir dən Mirzə bazaşdırdı. Laşıda Mirzədən başqa işim yoxdur, yazıq Mirzə tək neynəsin. Valla, 2-nin 1-ə gəyən suda, 3 nəfər birdən bəri çıxanda, maşallah, 3-ü də birdən sürətlə yığırlar. Əhmədə komandasından canavardır, qardaş, burada nə deyəsən, sastav heyət çox canavars qoydu. Yusif yaxşı oynadı, Vasiflə. Vasif, topu saxladı, Vasif. Səhbiyyət pas, iyi, buyur Elikin. Niyə vurmadı? Murad. Murad. Fərid. Pünhan. Fərid. Murad. Qapçı yenə aldıysa. Yenə yaxşı oyun qapçı. Yükin. Muraddan qəşək bir pas. Yox, keçənmədi Pünhanı. Mirzə. Yaxşı idi, pistir.
istiyor müjde. Ferit, Ferit geriye özü yapı tibia. Birini keçdi. TV'de iyi. Ne vurmak lazım bence bunu vurmak lazımdı. Ay neyin iyisiniz kardeş. Ele itele yavaşla geçin gitsin de. Ele itele yavaşla geçin gitsin ama. Neyse bugünden de sen. Şahsi gerezdeyleri var Emre'de komandasının kapçıyla. Bazen kapçını ele topla öldürmek istiyorlar. Göğmek istiyorlar bir ki. Ele ki hiç sislerin çatmak istiyorlar. Ele var kuvvetine de yapıyorsa. Bir metreden. Oy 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 yekin kardeş boşluğa bak he. Kardeş ne iyiler bunlar ne ağırlar. Yusuf beli. Haklıdır beli haklıdır. Diğer kardeşimse bunu düz yekil biraz asla. Kardeş bu neydi boşluğa bak. Gol beli yekin. Poker yekin beli poker yekin. Dördüncü golunu vurur oyunda böyle poker. Poker böyle geldi ikinden bravo ikin. Emre komandasının yedinci golunu vurur. Yedinci golunu vurdu poker ikin. El arasında poker ikin deyirler hocam. Bu oyundan sonra 100%. Vasif. Vasif iyi. Mirza. Yusuf. Bir daha Mirza. Yusuf. Yok. Murat. Oo, dəhşət boşluqları var. Faciə gedəcək bu oyun desən. Dəhşət boşluqları var. Bu oyun faciəyə gedir. Bu oyun gedir faciəyə. Çünki yaman boşluqlar var. Skudetton heyətində Zlaşıqda dəhşət boşluqlar var. Mizə, mizə gedir özü. Basını da verdi. Yax. Bəli, oyunun qəhrəmanı Pünhan. Onun qəhrəmanı Pünhan. Pünhan. Furxan deyir, Pünhan deyir. Oy, xaroş, qəşəng hərəkətlər. Turxan deyir bağışlayın. Turxan, Turxan. Mən sən Turxan, Turxan deyirəm. Turxan da da oyun üçün. Turxan, Eli Pünxan. Turxan, Söpanyat. Turxan, bəli. Və yaxından Pünxan eşitirəm. Qulağım biraz EFSCO eşitir. Bağışlayın məni. Neyəcəyin ki, Dostluq Futbol Asosiyasının, Asosiyasının komentatorunun qulağı biraz zəif eşitir. Bağışlayın məni. Əzizlə, əzizlə. Hesab 7-2-dir bəli. 7-2-dir hesab. Ümumiyyətcə bilmirəm. Ümid varmı ki, Skudetto oyunu qaytara bilər? Yox, məncə. Ötün bolu belə oyun. Ütün birədilər bəli. Ütün birə. Qol bəli. Cırıq-cırıq oldu. Şetka. Turxan bəli. Növbəti qolunu vurdu. Dubl elədi. Dubl Turxan deyirlər el arasında. Dubl Turxan. Dubl bəli, bu hakimdir, Razminka eləyir üçün orada. Dubl Turxan bəli, Dubl Turxan, gəl Turxan. Hesab 8. Hesab 8. 8. Hesab 8. 8-2-dir. Gəlsən, bu yaman çox qol olacaq bu oyunda. İstəyirəm. Ürəyimi damıq. Barba gedir. Mirzə yox. Nişat. Özü arxıya. Nikinlə. Nikin pasını verdi. Bünhan. İyi. Oy, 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 oy. Pistöy, pistöy sən. Bəli, yorulub, yorulub məncə uşaq. Yorulub. Məncə yorulub uşaq.
Oy, qoxusun yiyir. Oy, çirisi bir azad. Turxan. Ham Turxan tərifləyir. Fərid! Ay Fərid! Ay Fərid! Fərid! Olmaz Xəlil, oyunu saxlayacağım dəqiqə. Gol bəlim, gol. Murad golu vurdu, bravo Murad. 9-2 oldu hesab, 9. Ha? Arxada. 9-2, 9-2 oldu hesab Muradın golundan sonra. Bəli. İçeride olmaz, içeride olmaz uşaqlar. Çıxın bayrağa. Fərqi yoxdur. İstir elektron, istir belə. Kim çöldədi? Kim? Kim çöldədi? Şərəf çöldədi. Mən buradan görmürəm. Yerə atmayın da, yerə atmayın, xahiş edirəm. Sonra başımız ağrı, yerə atmayın. Gücbalayla gəlmişik. İyi. Yox. Qardaş, konkret olaraq yatıblar. Yatıblar Skudetto'nun qapısında. İlk 15 dəqiqədə biraz yaxşı idi vəziyyət, sonra uje yoruldular. Set qeyd edildi. Böyle tələt təslim olmurlar. Yox. Yenə də olmadı. Oyunun bitməyinə 8 dəqiqə təxminən vaxt qalır. Yenə kontrataka. Gol bəliyim. Nişat vurdu. Bəli, bravo Nişat. Bəli, bravo. Qolunu vurdu. Boş qapı idi. Bəli, uzaqdanla güpuldatdı. Getdi qapıya. Bravo Nişat. Bəli, bravo. Bravissimo. Bravo. Hesap 12 olur. Böyle 12. 12 olur hesap. Təmiz pisat olub. Skudetto komandasının heyəti yorğun. Heyəti yorğunluqdan damsı. İkin. Murad. Olmadı. Murat. Nişat. Vasif özü. İyi. Olmadı. Fərid. Murat. Köşə bir pas. İyi. Qapısı birincidir. Yine üç nəfərdir qardaş. Üç nəfərdirlər. Fərxat.
Gol, böyle, pozisyon. Ferhat böyle, Farahat diler, Ferhat diyor adam. Пожалуйста. Böyle hesap. Yavaş yavaş Kosmos'a sürer. 11-2. Beş dəqiqə vaxt qalıb oyunun bitməyinə. İkin. Murat bir daha iyi. Fərhad. İkin. Yox, keçmədi Mirzə. Yıxıldı Mirzə burada. İkin. Murat yox. Mirzə. Yusif. Vasif oynadı. Vasif gedir özü. Ülvi yox. Top çatmadı. Şüa zərbə idi, mükəmməl zərbə Vasif. Bravo Vasif. Əlaçı. Yekin, barba qapısı birinci olacaq. Top itirilə bilər. Və topu da itirdilər. Oyunun son dəqiqələri gedir gördüyünüz kimi. Əhmədi komandası bu günləri öz üstünlüyüm bəli çox. Ən azı 10, demə 9 top fərqi var, 9 topla öz üstünlüyün sübut edir. Bugünkü oyunda Scudetto oyunda az qala buradan girəcəkdi bir dənə top. Yorulub da yox, qaçmır şey. Scudetto oyunçuları qaçmır. Ülvi, yox. Fərid yaxşı oynadı burada komandanın kapitanı. Fətullahi Fərid. Mirzə. Yox. Qapsı yerində. Murad. Üçsün birə çıxırlar bəli. Çox sadə, rahatı keçir. Tələsdi. Nişat. Yusif. Yusif özü gedir böyle. Murat. Murat özü iyi. Böyle golunda vurdu Murat. Bravo Murat. Hesap 12-2 olur. 10 top fərqi. Murat böyle. Babaya Murat yavaş yavaş güppo güp gəlir. Bombarda siyasına böyle. Böyle oyunun bitmeyene bence 1 dakika 2 dakika maksimum vaxt kalır ya kalmaz. Murat. Mirzə. Fərid. Вот он пришел. Это я. Не надо. 51 не. 1 мат. А, 18 мат, как бы. 18 мат.
19 idi. Evet, siz oynamışsınız. Z'yle, Y'yle olabiliriz. Sas 29'dan sonra normal hızla şeyler yiyin. Transfer. İyi. Oğla cırıldık Sitka. Bəli, iki növbəti qoluna vurdu və hakim də oyunu bitirdi. Bəli, qələbə ilə, qələbə münasibəti ilə bəli, ha? Və Alican güclüdür bəli. Bəli, Alic. Sağ ol, sağ ol, sağ ol. Ştos. Da, yadasın, yadasın. Bəli, təbrik edirik, əlbəttə ki, təbrik edirik Əhmədli komandasının bu qələbi ilə onun rəqibi Scudetto komandasına uğurlar arzulayırıq inşallah növbətli oyunlar. Daha yaxşı oynayarlar. Sağ olun, sağlıqla qalın, like verin, paylaşın. Özünüzə yaxşı baxın, uğurlar hamınıza. Gələn görüşlərə dək. Bura dostluq liqasıdır, unutmayın. Bura çox maraqlıdır, həss olun.